Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Milli Azapaya istinadən bildirir ki, hadisə şəhərin Nərman-Nərmanov küçəsində fəaliyyət göstərən şadlıq saraylarının birində qeydə alınıb. Şadlıq sarayının yuxarı mərtəbəsinin mətbəx yerləşən hissəsinə yükaldırıcı vasitə quraşdırılıb. Həmin vasitə ilə yuxarı ərzaq qaldırılan zaman orada çalışan 2003-cü il təvəllüdlü Adəm Əzimzadə hündürlükdən yıxılıb. Ağır bədən xəsarətləri alan 18 yaşlı gənc təcili tibbi yardımın köməyi ilə xəstəxanaya aparılsa da yolda keçinib. Mərhumun meydi aidiyyatı üzrə təhvil verilib.